Yine yer tapıram ışıqlı. Videomu açılışını eləyəm. Salam dostlar, necəsiz? İnşallah yaxşısız, şükür biz de yaxşıyıq. Səhər-səhər açdım, tez tənəsik. Çünki yenə dediğim kimi gedirəm ora. Oranı biraz təmizləməyə. Çünki leklik. Böyünlərdə adamlar cəhb baxacaq. Heç olmuşsa dünəncilərə belə olsa da böyüncülər. Yani dünəncilər bir nəfər biraz baxdı. O birisi dediğim kimi. Sırazı pulu verirdi. Evi hiç yerine bakmadı. Neyse sırfında mənim özümü. O birisi evde kalanları görmüyorlar. Yüzünü mənim yüzümü görmüyorlar. Onun için de təmiz lazımdır. Özümü bir şey için priyatladı. Belə əl vurmaq oralara. Neyse indi çıxaq. Uşaqlara səhər yemeyi koymuşum. Yeyirlər onlar orada. Ayşeyin özü yaşdıracaq. Çünkü vaxt yoxdur. Xalam da böyük gəlir. Ardası indi birazdan yəqin ki çıxar. Şimdi ortaya gəlib çatar. Geldim, çıxdım. İndi bütün dermanlarımızı çıxadaq. Evde ne var, ne yok, yıxışırıb gətirmişəm. Duş kabinə də bir əl gəzdirəcəm. Əlcək falan. Mistos. Sabun özümə yadından çıxmışdı, Orxan maşından götürdüm. Bunu, şimdi bunun üstüne istedim. Bir tane su koyayım. Ne başlayak? Ne almak diye başlayak. Bu kukkan sırası attım. Bu pilin su sökəcəyindir. O plintus orada gördüğümüz gibi farklı rəngdə plintusdur. Dediğim kimi o bir dəfə orada ərimişdi. Öz doğma ağı. Mən onu çıxartdım, dəyişdim. Amma ağını tapmadım. Məcbur beləsəm karışıya çalan bir lent ağısını salmışdım. O da əriyib, pis günə düşübdü. İndi onu söküb çıxardıb. Baxacaq, ya başqasını taxacaq, ya deyirlər keramikiski, daşdan plintuslar olur. Onunla yapıştıra bilirsiniz. İndi görək, onunla tabu bunlar eləyirik. Çünki adam öz evi olanda məsuliyyət hiss eləyir. Danışım, şey eləmir. Öz evi olanda adam məsuliyyət hiss eləyir. Heç olmasa belə qoruyur. İndi ola bilər də, cavan ailə əslində nə qədər belənsə də belə cavanlar. Pinti saxlayanda da bir o qədər də şey olurlar, baş qoşmurlar. Elə də deyirsən işlətmək işlətmirlər, amma bizim kimi ev şeydə olanda məsələn, mən heç türü oradan əl çəkə bilmirdim o qazın belə böyük gözünə. Çünki mənə bura ən oda olunurdu. Çox buradan mən hazırlayırdım. Bəzi adamlar məsuliyyətdə ola bilir. Bura çox çir kəsibdir. İndi mən bunları çöp falan da gətirmişəm özümlə. Sağ baralarımın çöpünü də təmizləyəcəm. Kiləydi hər yer. Nəsə mən başlayayım, çox danışmayayım.
Görsene görsene bilmiyorum ne sarı sarı kara kara çiğler aldı. Böyle sulu sulu bu bunların öz bezlerini yumuştum. Ama onunla en üstlere lak böyle çiğlini bunlarla görüyorum. Sonra çiçem olmuşsine. Tep teze oldu. O yukarı tep teze. Ya bu dakika alınır. Yaşadığım o həzzi sizə də yaşatmaq istəyərdim, amma hən axıra kimi çəkə bilmədim də. Ey ki, o belə ki, çirki belə süpürüb, belə silib yığışdırırsan, ya köpürəm bir yerdə. O ləzzət, o təmizlik benim işim deyil, o Kadir ki, belə təmizdirdi, həmişə belə iştahım qalardı, deyirdim, bir yer tapsaydım. Bax, deyə, məncə elə öz evimin içi beləndirsə gündəymiş, xəbərim yox imiş. Yaşə yürəyəmdən dikan çıxır. Hə, bura baxın. Dünən zalda fikir verirəm. Dünən deyir, iki tərəfini silə bilmədik, amma ən azından bunu da açıb silə bilərdilər. Bu tərəfi də iki günündədir. Can bunları göstərim, heç olmasa sizə. Baxın, baxın, baxın. Ay, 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 ay. Buradakılar, yəqin burada işləməyib, heç görür Kirlər damır, amma mənim ən mənə lazım olan iki dənə şey hələ bu. Bu da qutardı, bu da qutardı. Qaldım domestosun umuduna. Cicimi şey, pemanlı qısa gətirməmişəm. Əsas ən pis, ən pis yağını, çirini təmizləyim.
İçini olsun, çəkilən özü qabını yığanda çilə təmizdir. Amma yox, görmüş ki, içində təmizləyəcəm. İçində də yenə sarı-sarı ləkələr falan çoxdur. Dırnaqlarımla qaşıyam. Görün, bu ən güclü də stres faydı. Onu o belə gücü çatmadı. Onun biraz yağlarını belə söküb dövmək üzrə yumuşaldıbdı. Dırnağına belə bilsə bıçaq olsaydı qəşə təmizləyərdim. Yadımdan çıxdı, əslə götürəcəkdim. Bilirdim ki, belə qaşınası yağlar olacaq. Həddindən artıq semişka yağını çox istifadə edirlər. Ona görə də semişka yağı da belə qonur, kley kimi olur. Təmizləmək çətin olur. Burada da pastayanı işlədəndə söhbələnsə günə düşür, görürsünüz. Görün, indi bıçaq olsa nələr çıxar da buradan. Təsəffür edəm. Bütün o kanalımı, stresimi, stresi heç nə qalmadı. Bütün stresim burada getdi. Yəqin ki, siz də baxanda stres ağırsınız da, yəqin ki. Bunu bilirəm ki, yəqin bir şeydən bəlkə də bəzi adamlara belə şey ola bilər. İyrənç gələ bilər, baxa bilməzlər, əllərini vura bilməzlər belə şeylərə deyərlər ki, təmizləyəm mənə. Amma mən qızı tarım, belə çıxılır, təmizləyəcəm. Buralarda bir qəşə qaşıya bilsəydim, lap yaxşı olardı. Aşağıların içini də təmizlədim, bir üstü qaldı. Fikir verirsiniz, burada mən elə bir şey bunu zakaz eləyəndə düm ağ bunun, bu üstünün parıltılı kraskası düm ağı yox idi. Bir balaca belə maloşinə çalan rəngdə. Amma bu aşağı illər keçdikcə bilmirəm, mən öz evdən gəldim bura gözüm. Belə mən bunu ojulab sarı görürəm. Bilmirəm, aşağıda yavaş-yavaş rəngini dəyişib, görür ki, tüntləşib. Ən çox da bu tərəf. Bilmirəm, indi bu domestosunu sürtəcəm. Görürüm, ağarana biraz olsa biləcəm ki, biraz kirdən, paçaqdan örtüb rəngini. Orxan da dedim, bıçaq gətirsin. Onu bıçağına qaşıyım, çünki dırnağımı yaraladım. Orada dırnaqlarımın içinə girdi, yaraladı. Aşağılar da təmizlədim, qazı yandırdım, taxtım üstünə dedim. Da belə şeylərim keçsin, yansın havasını əmrizadə.
Fərqim də nə fərq oldu? Fərq oldu ya yox, no, nə qədər olmuyor fərq olar, rəngində dəyişiklik olmasa da. Üstünü indi bir dənə də böyle, bir dənə bu üstü qaldı, bunu da böyle geçək. Yiyim, pişir. Bunu da Orxan hələ gözləyirəm, bıçaq çəkirsin. Mən ən tələsi gördüm. İş belə necə parıldayır, onlar general növbork eləmişdilər. Şüşə, məhşət idi. O tərəfdən silmədim, bu tərəfdən silmişəm, indi burada qurulmuş. Şəkona hazır. Bu tərəfini çəkməyəcəm, bu tərəfi mən çəkə də bilərəm. Bax, buralar bardaqdır, hələ bunları yığışdırmamışam, zibil falan tullamışam bu qubqanı. Gedək hamamda işlədək. İndi gedək hamama. Burada başladım. Duşa və kabinim. Ama deyirsəm, ümid var. Bunu hələ əksinə birinci qalanlar təmiz çıxarırlar. Belə çıxanda çox buralar, bax, beləncinə ağaq kəflər idi. Bunlar yəqin duşa və kabinin üçün dərman alıb, qəşək yüyüblər. Bir dənə buranı deyəcək yüyüblər, amma dərsən ki, burada bir çiftlər əmələ gəlir. Bunlar təmizlənməyəcək, silikon dəyişilməyəcək. Çıxadır. Bir dəyimə göstərmək. Çox şeylər sırır düzümə gözümə. Əslində, biraz bolimini yuduqları üçün elə də yiyəmirəm də, yəni tam belə çikli qoysaydılar, bəlkə də biraz pratik yüyəcəncə olardı yumaq. Əlcəylə falan yuyardım. Güya ki, bundan yuyulmuş halıdır, öz çişlərini yuduqları üçün. Bunu mən indi rahat özüm sürtəcəm. Bizi indiyə qədər domestosuna yumuşsuz heç. Mən bu dəqiqə yürəm. Ay, general Nuborka. Demək olar ki, bir dənə tuşun için yuyublar, bir dənə süpürüblər. O da nətər düz üstü. O şeyin kuhnağı sildim, kuhnağı şkafın altını düz bir balaca qabağına belə çəkdim, bütün zibil çıxdı, dərinliyinə girmədim. Niyə? Çünki əlimdə uje material qutardı. Heç tovcu dərinliyinə getməyə də halım qalmadı. Çünki dərinliyə getdikcə, bax, bu baltar maşından dağılır, təsəvvür eləyəməyəm ki, indi nə günlədir. Bu rakvinin altından belə-belə tozlar. Bu şqafın içini açdım, şqafın içində parfüm çıxdı bu boyda. İlisi də qəşəkdir. Həmin axı lezva falan çıxdı, rezin çıxdı, o uranın içinin gününü, diriliyini təsəvvür edə bilməzdiniz gəlin. Toz neçə vaxtın tozu çirki və orada onlar, yəni nətər olur bilmirəm. Altında dedim də nəcimdə, tuvaleti deyim. Ya deməyim, şəhəm əsilməyəm, şimdi sulamışam, yumuşam, qurulamaq, təzən silib hiç qurulayam gəlin. Tuvaletdəki deyiləsi deyil də. Yəni, bir əlimlə dönüşdə olsa belə zulladım. Bu rulon, demək olar ki, biraz var idi da. Qırdım, dönüşdə olsa beləncində attım, sildim, attım, sildim, attım. Sarı-sarı, qırmızı-qırmızı sular. Ay, öldüm də, öldüm demək olar. Buna nətəri general uborka demək olar. Mənim gündəlik gördüyüm işi bunlar belə görmüyüb. Deyirlər, general Nuborka tuvalet içindədir, tifarlar içində, hamam bir dənə duşun yuyublar, dediyim kimi kuhnaya bir dənə belə bezi belə çəkiblər, yağ hər şey üstündə qalıb, süpürüblər, güyə siliblər, yenə dediyim kimi onda ortanı, əyağımızı qapın ağzına çərcirəndə təmiz seli iş yox. Bir də xalçalarımı da yığışdırmışdılar deyə salıblar. İş yox, xalçaların üstü təmiz idi, gəzirik və təmiz hissəyirik. Dünən yaxşı evi tutunublar. Çünki mən dünən evi versəydim, o vəziyyətdə onlar evə girəcəkdilər və mənə təhvil verəndə bir onun üstünə də bir o boyda yağ əlavə eləyib verəcəkdilər. Ki, itaq elə idi. Yəni, indi təmizlədim, heç olmasa bir az ürəmə yatdı. Yəni, özüm o şqafların içində qab qoya bilərəm. Ay, bulmasın, tuvalətə özüm ürək. Bolimini, bəlkə bir dəfədə bir yaxşı bezlərdən olsaydı zapas, bir dəfədə bir dibdən təmizləyib
rahat istifadə eləmək olardı. Nəsə, xalım da cəhət çatıb, ucu gəlir, mənə də götürsünlər, tək gedək, havaq zəhvralar gəlir baxmağa, onu da gələrik. Dırnaqlarım uzandı, o qədər tezində suda, dərmanda dırnağım uzandı. Şeydi, bizə də dinəyici ət qaynamışıb, yenə yemək yoxdur. Öyünə deyəsə, ət qaynamışıb yiyəcəklər. Oy, nəsə yemən. Buraya bitər, buranı da yuyum, buranı da silin, qurulun, füsur burcu çıxın. Koftan, füsur domestosdan ağabba oldu, ətə hissəsi. Bir dənə uzun koftan bu idi. Belə. Karantin burası boşdur, bunu heç bir aşağıdan bərkidən silikonlayaq. Bəlkə biraz bərk duraq. Xala, xoş gəldin. 4 ildən sonra bizə. Cəh. Alınmadı. Gedir də ta o dərəcədə ki, mən ucu öldüm, ta qaşışdırdım bıçağla. Uzan gələmişdi indi. Çəkdim, əllərim pis günə düşdü, buranı da biraz balanıza elədim. Qaldı. 5, 6, 8 dənə qrupa sıradır. Bezlə də yoxdur ki, mən ucu əlimi təmizləyəm, buralar siləm. Bu da biraz xarab oldu. Gedək evə. Xala kəşf edir. Biz çünki burada yaşayırsak, bura hələ tikilirdi, yavaş-yavaş başlamışdılar, bunlar yox idi. İndi buraları kəşf edir xala. Orxan Cəcət Kaşınoğlu bu şeydir. Eladə? Evə gəldik. İşi əlcəyini görmədim, indi yeməyə məcbur, şeyini əlcəyini eləməliyəm. Hə, şeydir. Əti qoydum, qızsın, ət qaynanmışını. Bir də biraz harç var idi, bunu çıxartmışdım elək hər ehtimala qarşı. Soğanla harç qızardacam, belə bir şey, bir də su qoyuram, yəqin ki, bəlkə makarondan qaynadaram üstünə, altına makaron üstünə belə. Üstünə qırmızı bibar, pomidor, biraz bitkisi adı bibar vuracam. Bir de oyunu pişirdim, biber tamatı. İşleyip yorulan adama hala görünecektir. Dönenler göstermişler, dedim, çoxdan idi, fətəhli bal istəyirdim. Fətəhli bal, qaymaq, bir de sütlü çörək deyirsiniz de siz, qalın bir deyirsiniz. Qalqalı, taş qalqalı. Hə, bununla yiyəndirindim. Belə, mən də əlzəhdə qalmışam. Belə çirri işləri əlli ilə elə, evdə yemək yeməkdir, yemək pişirməkdir, şeylə. Əlcəmi, çünki əldən hər yeri silikonlu. Bu da ucu pişdi. Bu da makaron qaynatdım. Heç bunlara ehtiyac olmayacaq görmüş. Oy, duşa da girdim, çıxdım. Əzilmiş pomidora dönmüşəm. Dırnaq xarım da ağrıyır. Elə yorulmuşam ki... Halım, hərəkətim yoxdur. Bugün vlogumu istəyirəm, belə bağlayam tez. Çünki mənə gəlir ki, bu təmizlik videosu kimi bir şey oldu o böyünləri. Siz bol-bol təmizliyi izlədiniz. Yəqin ki, bir uzun videolar. Öncə də inşallah sevərək, bəyənərək bir izlədiyiniz, motivə olduğunuz bir videolar. Sağ olun, hələlik. Səhər mi görüşərik, gələn videodan mı görüşərik?